Səudiyyə Ərəbistanı tarixində ilk dəfə xaricilər üçün turist vizası tətbiq edir. Reuters agentliyi xəbər verir ki, 49 ölkənin vətəndaşı 80 dollar müqabilində krallığa viza ala bilər, lakin turistləri bəzi qadağalar gözləyir. Belə ki, müqəddəs Məkkə və Mədinəyə xarici turistlər üçün sərbəst giriş bağlı olacaq. Qonaqlar həmçinin spirtli içki qadağasına qoşulmalı olacaqlar. Qadınlar kişi müşayiəti olmadan ölkəyə gələ bilər, amma burada abırlı geyimlərdə gəzməlidirlər. İndiyə qədər Səudiyyə Ərəbistanına giriş məhdud olub. Vizalar yalnız müsəlman zəvvarlar və işgüzar səfərə gələn xaricilərə verilirdi. Hazırda krallıq iqtisadiyyatın diversifikasiyası üçün turizm sektorunu inkişaf etdirmək niyyətindədir. Yaxın zamanlarda turizmdən ildə 47 milyard dollara qədər pul qazanmaq planları var.